Baxına. Nədir o? Balıqdır. Ay, görəsən suya qoysaq. Bu. Suya qoysaq zero. Nə deməkdir şu? Balıqdır. Bu. Ata yedi. Yox, yeməz ha, iyiləyir. Ona bax. Ata yedi. Hə, demə də qoy yesin. Biz yemirik ya onu, qoy o yesin. Bax, gəlir sənin dostun olur, bax pişik. Səni çox istəyirik. Sən pişiyindən o. Sən göstərsən, ona görə sağ göstərir ki, bax, Mədinə balığın başıdır o. Bax, o gəlib orada uzanır, sağ göstərir ki, o balığın başıdır.